Read the short text and answer the questions. Qısa mətnləri oxuyun və sualları cavablandırın. Attention, diqqət. There will be a football game this Saturday at 4 p.m. at the school stadium. Bu şənbə günü saat 4-də məktəb stadionunda futbol yarışı olacaq. Everyone is welcome to come and watch the game. Hər kəs oyunu gəlib izləyə bilər. Entrance is free. Giriş pulsuzdur. Let's support our players and have fun together. Gəlin oyuncularımıza dəstək olaq və birlikdə əylənək. A variantında you need to buy tickets at the entrance. Girişdə biletlər almağa ehtiyac var. Yanlışdır, çünki giriş pulsuzdur deyə qeyd olunub. Watching the game is not free. Oyunu izləmək pulsuz deyil, əksinə pulsuz qeyd olunub. Not everyone is allowed to watch the game. Hər kəsə oyunu izləməyə icazə verilmir. Hər kəs gəlib izləyə bilər deyildiyi üçün C variantı da yanlışdır. The football game will be held at the weekend. Futbol oyunu həftə sonu olacaq. Düzgün cavabımız D variantıdır. Çünki Saturday, yəni şənbə günü həftə sonu hesab olunduğuna görə D variantı doğru götürülür. Players don't need any support. Oyuncuların dəstəyə ehtiyacı yoxdur. Mətnin sonunda qeyd olunur ki, gəlib oyunculara dəstək olun deyə E variantı da yanlışdır. Doğru cavab D variantında göstərilmişdir.